Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayevin ölkədən çıxışına stop qoyulması ilə bağlı məlumat yayılıb. Məsələ ilə bağlı açıqlama verən Əbülfəz Qarayev yayılan xəbərlərin həqiqəti əks etdirmədiyini bildirib. Mənim harasa getmək niyyətim yoxdur. Oturmuşam evdə, elmi işlərlə məşğulam. Ölkədən çıxışıma heç bir məhdudiyyət qoyulmayıb. Biz hüquqi dövlətdə yaşayırıq. Hər hansı bir məhkəmə qərarı olarsa, mənə cərimə yazılarsa, ondan sonra məsuliyyət daşıyacağam. Mən 26 il nazir işləyib, dövlət üçün çalışmışam, prezidentin, xalqın yolunda çalışmışam. Bu dövrdə nə edə bilmişəmsə etmişəm, nə edə bilməmişəm, hardasa səhvlərim olubsa, günahını daşıyıram deyə Əbülfəz Qarayev bildirib.